Əsas heyəti fiziki məhdudiyyətli aktyorlardan ibarət olan Əsa teatrı yeni mövsümə hazırlaşır. Artıq səhnələşdiriləcək bədii əsərlər müəyyənləşib. Bunlardan biri oktyabrda tamaşaçılara təqdim olunacaq Amerikalı yazıçı John Steinbeck'in Adamlar və Sıçanlar əsəridir. Bəşəri ideyaları özündə ehtiva edən əsərdə əlilliyi olan üç obraz var. Onlardan biri autizm xəstəsidir, biri ayağından, digəri isə əlindən məhrumdur. 20 aktyorun çalışdığı teatrın fəaliyyətinin əsas istiqaməti diqqəti fiziki imkanları məhdud olan insanların problemlərinə cəlb etmək, onların cəmiyyətə inteqrasiyasına kömək göstərməkdir. Amma sənət ocağında əlilliyi olmayan istedadlı və gənc aktyorlar da çalışır. Həm əlilliyi olan insanların, həm də əlilliyi olmayan insanların birgə fəaliyyəti, birgə yaşam tərzi əsasən üstün tutulur. Əsas ümumi məsələ, prioritet bizim üçün sənətə xidmət eləməkdir. Bu bir nömrəli prioritetimizdir. Əlilliyi olan insanların fəaliyyətinin bir hissəsinə çevrilməkdir. Teatrda aktyorların seçimi fərdi və kollektiv şəkildə aparılır. Sənət ocağı hətta təcrübəsi olmayan aktyorları da yetişdirir. İlk gündən teatrda çalışan aktyor Elvin Mirzəyev Bakı Humanitar Kollecində musiqi və yaradıcılıq üzrə təhsil alıb. Deyir ki, Əsa teatrına gələnədək aktyor kimi fəaliyyət göstərsə də, məhz burada ilk peşəkar fəaliyyətə başlayıb. Əsa teatrı onun həyatında dönüş nöqtəsi olub. Cəmiyyətin ya mənə qarşı yox, ümumilikdə yəni ən azından insanətə qarşı baxışı dəyişdi, deyə bilərəm. Ən azından inteqrasiya başladı. Yəni çox güclü şəkildə olmasa da, artıq yəni yavaş-yavaş irəliləyişlər var, bizim teatrda müraciətlər var. Yəni bu da çox xoş haldır ki, yəni insanlar artıq qapanmırlar evlərində. Gələcək planları da gəldikdə isə istəyərdim yəni Azərbaycanda kənarda fəaliyyət göstərim. Teatrın tamaşaçı auditoriyası fərqlidir. Bu unikal teatrın tamaşalarına xarici vətəndaşların da marağı böyükdür. Əsada bu günə də iki tamaşa səhnələşdirilib. İlk tamaşa olan Dump, psixoloji dramının müəllifi teatrın kollektividir. Hətta xarici mediada bu tamaşanın uğuru barədə xəbərlər dərc olunub. Teatrın səhnələşdirdiyi Yuxum tamaşası isə ölkə teatrı tarixində ilk dəfə işarət dilinə tərcümə edilib. İkinci tamaşamız var idi ki, orada artıq biz klasik teatr ənənələrini daha qabartdıq. Mesajlar onsuz da həm qlobaldır, həm də ki, məhz Azərbaycan ictimaiyyətinə aid olan mesajlar olub. Onsuz da teatrın özü məhz əyləncə pərdəsi altında insanlara yaxşı mesajlar ötürməkdən ibarətdir. Yeni ofisə köçən teatr fəaliyyətini fərqli istiqamətlərdə davam etdirmək niyyətindədir. Burada sosial-psixoloji təlimlər, ədəbi-bədii gecələr təşkil ediləcək. Kollektivin əsas hədəflərindən biri isə xarici dil imkanlarını artıraraq xarici ölkələrə qastrol səfərlərinə çıxmaqdır. Nailə Həsənova, İlkin Mehdiyev, CBC.